Martın 24-ü axşam saatlarında ordumuzun Azərbaycan-Ermənistan şərti sərhəddində və Qarabağ iqtisadi rayonunda yerləşən mövqeləri bir neçə dəfə atəşə tutulub. Ermənistan silahlı qüvvələrinin bölmələri müxtəlif çaplaqtıcı silahlardan istifadə etməklə Azərbaycan-Ermənistan şərti sərhəddinin müxtəlif istiqamətlərində yerləşən mövqelərindən Azərbaycan ordusunun üzbəyüz mövqelərini atəşə tutub. Bundan başqa Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan arasındakı qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri tərəfindən ordumuzun Xocavənd rayonu istiqamətində yerləşən mövqeləri də atəşə məruz qalıb. Bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb.